Narkomaniya və narko biznesə qarşı beynəlxalq mübarizə günü Samux İctimaiyyətini Narkomaniya Yox, Sağlam Həyat adlı tədbirdə bir araya toplayıb. Narkotik vasitələrin, psixotrop maddələrin və onların prekursorlarının qanunsuz dövriyyəsi, narkomanlığın yayılması ilə mübarizə üzrə dövlət proqramının əhəmiyyətinə danışılıb. Bu istiqamətdə yerli hüquq mühafizə orqanları tərəfindən rayonda çoxsaylı tədbirlərin həyata keçirildiyi vurğulanıb. Hazırda ölkədə 27 minə yaxın insan narkomaniyaya düçar olub. Onların da 4979 nəfərini gənclər təşkil edir. Samux rayonunda narkomaniyaya yoluxma hallarının xeyli azaldığı və narko ticarətlə məşğul olan şəxslərin vaxtında müəyyən edilərək məsuliyyətə cəlb edildiyi də diqqətdən kənarda qalmayıb. Narkomaniyanın günbəgün gəncləşməsi isə iştirakçılar tərəfindən təəssüf hissi ilə qarşılanıb.